Azərbaycanın işğal olunmuş ərazilərində hər hansı bir tikinti, hər hansı bir layihələndirmə, hər hansı bir yeni evlərin və yaxud da sosial obyektlərin bərpası istiqamətində atılan addım Azərbaycan silahlı qüvvələr tərəfindən dərhal dağıdılmalıdır. Heç kimə müraciət etmədən, heç kimdən qorxmadan. Azərbaycan Respublikasında, Ermənistan Respublikasında beynəlxalq təşkilatlar qarşısında götürdüyü öhdəliklər var. Münaqişə həll olunmayana qədər məskunlaşma, demoqrafik vəziyyətin dəyişdirilməsi, başqa məqsədlər üçün torpaqdan istifadə olunması və başqa yerdən ərazidən insanlar köçürülməsi beynəlxalq hüquqa görə ziddi beynəlxalq hüququnun mahiyyətinə, fəlsəfəsinə uyğun deyil. Azərbaycan hökuməti bu hüququndan istifadə etmədi. Bugün tikiləni dağıdanda kimsə sizə nəsə söz deməyəcək, Azərbaycan hökuməti kiminsə deməyə haqqı olmayacaq. Amma orada köçürüb insan yaşayanda artıq dinc insan üzərində zorakılır. Allah kimi qeyd alacaqlar və Azərbaycanın üzərinə gələcək. Bugün dediyimiz budur. Biz sabah istəyir orada 100 min adam məskunlaşmasın, biz yenə alacaq oturuqları. Lakin bugün əlimizdəki düyünü dişimizə salıb. Əgər bugün sizin dönəminizdə orada tikilmə başlayırsa, siz onu dağıdın ki, orada məskunlaşma olmasın. Azərbaycan dövlətinin üzərində sabah beynəlxalq təşkilatlar gəlməsin. Hə, biz ondan qorxmuruq ki, beynəlxalq təşkilatlar dünya üzərimizə gələcək. Bütün dünya üzərimizə gəlsə belə, dağıtmaq lazım olsa, gücümüz hesabına olsa belə, biz otorpaqlar alacaq. Tək qalacaq dünyada. Müttəfiqimiz olmayacaq. Amma Azərbaycan xalqı olacaq. Otorpaqdan olan insanlar olacaq, biz onu alacaq. Amma bizim indiki vəziyyətimizdə, biz niyə çətin duruma salırsınız? Əgər beynəlxalq konvensiyalara zidd olaraq, Bişkek protokolunun mahiyyətinə zidd olaraq, Azərbaycanın və Ermənistanın qoşulduğu faktlara və beynəlxalq təşkilatlara öz öhdəliklərə uyğun olaraq işğal olunmuş Azərbaycan torpaqlarında qeyri-qanuni məskunlaşma demoqrafik vəziyyətin dəyişdirilməsi istiqamətində addımlar atılırsa durdurun, hərbi yolla durdurun, qaldırın təyyarələrinizi bombalayın. Üst bombalamadan sonra nə ora vəsait qoyan olacaq, nə də orada nəzitkən olacaq. Sənin mənim torpağımda niyə tikirsən ki, mən onu dağıdım?